Abi gözlerin onun aklını da çöğür kaşet çeksin. Ha, buna bak. İnşallah canım. Ya bu ağaçtan təzə yığılmışlar deyə bunda problem yoxdur. Ya bu gözlərin onun ağzını da çöyür qəşət çeksin. Ha buna bax. İnşallah canın sağ olsun. Çəkirsən deyə yoxsa buldum deyirsən. İndi çəkirəm. Ya bu reklamı yaxşı da. Kim atacaq? Gələn bazar burdayam. Hər bazar burda olur. Demez, sesten bir gidiyor. Hala.